Ermənistan təcavüzkar və terrorçu siyasətini davam etdirir. Müharibədə məğlubiyyəti əzm edə bilməyən rəsmi İrəvan, minalanmış ərazilərin xəritələrini hələ də Azərbaycan tərəfinə təqdim etmir. Bugün təmizlənən ərazilərdə təxminən hər kvadrat metrdə ondan çox mina aşkarlanır. Elə yerlər var ki, o qədər sıx-sıx döşənibdir bu. Elə mina xətləri var ki, orada hər kvadrat metrdə ondan çox mina vardır. Minalanmış ərazilərin xəritələrinin təhvil verilməsi ilə əlaqədar dünya təcrübəsi var. Balkanlarda post-müharibə dövründə bu addımın atılmasını bənzər nümunə hesab etmək olar. Balkanlarda dövlətlər arasında belə bir minalanmış ərazilərin xəritələrinin verilməsi prosesi oldu. Biz orada konferansda olanda Sarayevada, Ağdamda nə cür ki o lentaların arası ilə gəzirik. Sarayeva boyda şəhərdə, Sarayeva Sumqayıt kimi şəhərdir, Bosniyanın paytaxtı. Biz orada ancaq o lentaların arası ilə gəzirik. Buna baxmayaraq, beynəlxalq hüququn norma və prinsiplərini köbucasına pozan Ermənistana heç bir təzyiq göstərilmir. Beynəlxalq təşkilatlar susqunluq nümayiş etdirir. Necə ki, 27 ildir Ermənistanı qınamadılar işğalçı desələr də, yəni işğalçı bir quruma, işğalçı kimi davranmadılar, onlara himayədarlıq elədilər yeri gəldikdə. Beynəlxalq təşkilatlardan tələb edirik, xahiş edirik ki, Ermənistana müvafiq təzyiqlərini göstərsinlər, tələb eləsinlər. Ermənilər tərəfindən minalanmış ərazilərinin xəritəsi Azərbaycana təqdim edilsin. Ermənistan tərəfi mülki humanitar hüququn prinsiplərini kobud şəkildə pozaraq, minalanmış ərazilərin xəritələrini Azərbaycan tərəfinə təhvil verməkdən imtina edir. Bu da Cenevrə konvensiyasına və əlavə edilmiş protokollara kobud şəkildə ziddir. Beynəlxalq təşkilatlar erməni hərbi birləşmələr tərəfindən minalanmış ərazilərin xəritələrinin Azərbaycan tərəfinə hələ də təhvil verilməməsinə səssiz qalmamalıdırlar.